Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Tarixin bugünü verilişi efirdədir. Dünyada tarix boyu sentyabr ayının 30-una təsadüf edən ən önəmli hadisələri sizin nəzərinizə çatdırırıq. Belə ki, 30 sentyabr 1207-ci ildə Şərqin böyük müdriki Cəlaləddin Rumi anadan olub. 30 sentyabr 1472-ci ildə Gutenberg Bibliyanı çap edib və bu hadisə tarixə ilk kitab çapı kimi düşüb. 30 sentyabr 1520-ci ildə Sultan Süleyman Qanuni Osmanlı taxtına sahib olub. 30 sentyabr 1461-ci ildə Suriya müstəqilliyini elan edib. 30 sentyabr 1964-cü ildə İtalyan aktrisası Monica Bellucci anadan olub. 30 sentyabr 1991-ci ildə Beynəlxalq Tərcüməçilər İttifaqı yaranıb. Odur ki, 30 sentyabr Tərcüməçilər günü kimi qeyd olunur. 30 sentyabr 2014-cü ildə Babayevlər ailəsində Onur dünyaya gəlib. Bugün Onurun 1 yaşı tamam olur. Bu münasibətlə kollektivimiz adından Onuru təbrik edirik. Bu təbrikə Bakı sakinləri və şəhərimizin xarici qonaqları da qoşulub. İndi isə gəlin Onura ünvanlanan arzu və təbrikləri eşidək. Onur balamızın ad günü ürəkdən təbrik edirəm. Böyük bir arzular, gələcək arzulayıram. Ürəyindəki arzular həyata keçsin. Happy birthday, Onur! Ad günü təbrik edirəm, Onur. Этот ребенок родился в счастливое время. Happy birthday, Onur. Həyatında ona uğurlar, uzun ömür, can sağlığı arz edirəm. Onur, ad günün mübarək. İstəyərdim ki, sən bütün arzuları çatasan. Həyatda sənə uğurlar və xoşbəxtlik arz edirəm. Дай Бог, чтобы его жизнь также была счастливая, хорошая. Onur, ad günü mübarək. Çətinliklə də olsa, öz zəhmətinlə. Böyük bir nailləri qalxıb yuxarı olasan. Onur adına layiq bir onur olasan. Onur bir yaşın mübarək. Dünyada ən gözəl neymət olan can sağlığı arzulayıram. Sağlamlıq olan yerdə hər şey olacaq. Layiqli bir oğul olsun. Və vətənpərvər olasan. Onur bir yaşın mübarək. Sənə uzun ömür can sağlığı arz edirəm. Поздравляю с днём рождения и желаю удачи. Böyük oğlan olasan. Təbrik edirəm. O gün olsun 100 yaşını nəvələrinlə qeyd eləyəsən. Beləliklə, bugün olan proqramımızın sonuna gəldik. Növbəti buraxılışımızda sizə digər ən önəmli və xoş xəbərləri çatdırmaq ümidi ilə. Ələlik!